Biz dersten sonra görüştük, coşuklaşır arzular. Dostlar ile dersten sonra görüşmeyen darıxar. Biz dersten sonra yığışıp okuyoruz yazırı. Derste keçdiklerimizi biz tekrarlayırıq. Biz dersten sonra yığışıp okuyoruz yazırı. Derste keçdiklerimizi biz tekrarlayırıq. Uşaqlar, mən sizin saytımıza göndərdiyiniz işlərə baxdım. Mənim çox xoşuma gəldi. Sözün düzü, mən düşünürdüm ki, biz çəkiliş qrupu ilə sizin mədəniyyət evinə gələk. Çünki bilirdim ki, burada da sizin kimi gözəl balalar məşğul olurlar və rəssamlığı çox sevən, dəyər verən uşaqlar məşğul olurlar. Ancaq işlərinizi görəndən sonra çox həvəsləndim. Gördüm ki, həqiqətən çox maraqlı, gözəl rəsm işləriniz var. Maraqlı kompozisiyalar işləyirlər uşaqlar. Döyüş səhnəsi var, bağlarda var. Hə? Yəni, mövzu vermişsiniz də yəqin, hə? Vermişəm. Müstəqil Azərbaycanın xoşbəxt uşaqlardır, maraqlıdır işlər. Neçə ildir bunlar işləyirlər, bizim uşaqlar? Uşaqlar bir ildir. Adın nədir? Püstə. Püstə, aa, çox gözəl, çox gözəl. Bu qız hələ bilsən miniatürdən gəlib. Hə, obraz görürsün də tərdi, Azərbaycanlı qız. Eşitmirsən miniatürlər, Azərbaycan miniatürləri var. Çox qəşəng gözləri də oxşayır. Neçə yersən sən burada? Çox maraqlı, poetik bir şeydir. Hə, göy qurşağı üstündə. Ümumiyyətlə, onun üstündə oturmaq olmaz da, ancaq sənin fikrinə otura bilərlər. Düz deyil, bütün Azərbaycandan bizdə dərsdən sonra verilişində rəsimlər göndərirlər. O gün də Nərmin müəllim mənə dedi ki, bəs sizin uşaqlar da o rəsimləri göndəriblər. Biz də çox maraqlandıq ki, bu rəsimləri kim çəkir, hansı uşaqlar? Ona görə biz gəldik sizə qonaq və uşaqlarla tanış olaq. Siz bəyəndiniz də həmin şəkildə. Hə, bəyənməsəz biz burada olmazdıq ki, ona görə. Arif müəllim də bizi orada gözləyir. Ancaq ora çatmazdan əvvəl istəyərdim siz biraz mənə məlumat verəsiniz. Neçə vaxtı burada məşğul olursunuz? Ümumiyyətlə, rəssamlığı sevirsiniz? Neçə vaxtı məşğul olursunuz rəssamlıqla? Mən artıq 2 il oldu. Ha, 2 ildir. Bəs həftədə neçə dəfə dərsləriniz olur? Dəfə. Həftədə 2 dəfə. Aytəs xanım, deyəsən həyətdə uşaqlar gəldi. Aytəs xanım, rəssamlar gəldi. Gəlin, gəlin. İstədim ki, bu uşaqlar plenerdə işləsinlər. Yəni, otaqdan çıxsınlar. Görürsünüz, çox gözəl havadır. Mən istərdim sizin uşaqların bir yerdə çıxaq plenerdə aparıb albertlərini qoysunlar. Bir yaxşı mənzərə, günəşli havada. Çünki bayaq dedim ki, o rənglər bayırda başqa cür çəkilir. Məncə də çox yaxşı olar, çünki hava yaxşıdır, gözəl hava var. Razısan bu işlərdə. Razısınız uşaqlar. Təkcə bu melodiya kifayətdir ki, sən təbiətin əlvan rənglərini kətan üzərində canlandırasan. Sənin düzgün müşahidə qabiliyyətin var. Çünki rəssamsan. Amma ən gözəl rəssam isə elə təbiət özüdür. Əgər musiqini duymaq bacarığın varsa, rənglərin harmoniyasından gözəl bir sənət əsəri yaradacaqsan. Üfüqdən boylanan günəş, günəşə boylanan çiçək sənin üçün sənət əsəridir. Sərgi salonların, muzeylərin ekspozisiyasını bəzəyən bahar tablosu gözündə, könlündə bahar ovqatı yaradacaq. Tək rəngləri düzgün seçməyi bacarasan. Uşaqlar, mən hər zaman düşünürdüm ki, görəsən dünyaya uşaqların gözü ilə baxsaq, o dünyada hansı rəngləri, hansı çalarları görərik? Mən belə görürəm ki, sizin işlərinizdə ancaq sülh, əmin-amanlıq və gözəlliyi görünür. Bəlkə siz özünüz də öz işləriniz haqqında biraz məlumat verərdiniz. Məsələn, bax, sən nə çəkirsən? Xoşbəxt uşaqlar çəkirəm. Xoşbəxt uşaqlar. Uşaqlar sevinirlər. Oynayırlar burada. Yəni, sən işinə baxanda bilinir ki, sənin arzuların necədir və sən gələcəyin gözəl olmağını arzu edirsən, elədir? Hansı rənglərə burada daha çox üstünlük verəcəksən? Çox qırmızı, yarıncı və əlvan rənglərdən. Yəni, əlvan rənglərə. Mən görəm ki, sizin mövzunuz belə, necə deyim,
uşaqların elə bir ki həyata baxışı və bayram sayağı baxışı var. Yəni elə bir ki, hə, onların işlərində elə bir əhval-ruhiyyə var ki, hamısı gül açıb, çox gözəl göy uşaqları görürəm. Uşaqlar rəngarəng geyimlərdə olacaq. Həm də fəsilə uyğundur. Bəli. Bəs siz mənə deyərdiniz, Ateş xanım, sizin yaradıcılıq mərkəzində bu mədəniyyət evini neçə yaşından uşaqlar qəbul edirsiniz? Demək ki, rəsm dərslərinə bizdə 4 yaşından qəbul olunur. Bəli, 4 yaşından. Çünki düzdür, uşaqlardan, uşaqlar bir-birindən çox fərqlidir. Bəs həftədə neçə dəfə dərslərimiz dərslərimiz həftədə 2 dəfə olur. Elə bizim də məqsədimiz odur ki, uşaqlar dərsdən sonra vaxtlarını belə gözəl sənətlərlə keçirməklə, yəni vaxtlarını keçirsinlər. Nəinki rəsim. Məsələn, rəqsə də gedə bilərlər, teatrla da məşğul ola bilərlər. Yəni fərqi yoxdur nə ilə, ancaq vaxtlarını səmərəli keçirsinlər. Çünki bizim gələcəyimiz onların əlindədir və uşaqlarımız hər tərəfli olsa bir o qədər də bizim gələcəyimiz gözəl olar. Və çox sevinirəm ki, bizim gələcəyimiz sırf belə rəngarəng, belə gözəl düşüncəli uşaqların əlindədir. Göy rəngin çalarları var, düzdür. O çalarlardan istifadə edir. Yoxsa elə belə rəngləyirsən, o rəngsaz eləyir ki, ləkəzad qalmaz. Ancaq rəssam elə deyil. Rəssam o hər bir santimetrin rəngləri var orada. Çox göyləri var. Rəngi deyirəm. Bax sən bir də rənglədin, belə olmaz. Biraz başqa rənglə. Özə ki, kosmosda çox maraqlı rənglər var. Qara qarışığı var, göyün qarışığı var. Yəni fəza görünür. Sən də bir divara oxşayır. Hava hiss olunsun orada. İndi ulduzlar da var. Görmüsən də televizorda. Kosmosərdən göstərirlər, düzdür, cürbəcür rənglər olur. Hə, onlara fikir ver. Nərmin xanım, görürsün nə maraqlı kampaniyası? Çox maraqlı, hə, bəli, mənim. Günəşin göy qurşağında uşaqlar oynayırlar. Burada bax, hətta yer kürəsi. Yer kürəsi də var, hə, çox və güzel. Və uşaqlar elə bil ki, onun müdafiəsinə qalxıblar, hamısı əl-ələ tutub. Yerin ətrafında. Yəqin ki, orada müxtəlif irqlərdən uşaqlar olacaq. Yəqin, hamısı da. Bütün dünya uşaqların obrazlarını görürəm. Hə, çox gözəl. Ancaq biraz çox aşağı düşüb, yox? Nərmin müəllim. Bəli, biraz kampanovkada. İşləri bölüşdürəndə biraz görürsən, lap gəlib çıxıb bura. Biraz boş qalsaydı daha da maraqlı olardı. İndi təcrübədə asıldı. İnşallah hamısı eləyərlər. Ancaq yuxarı xoşuma gəldi burada. Bəli. Yəni o uşaqların bu günəş də ki daha da yaxşı olacaq, yox? Hələ təzə var, təzə. Hə, çox gözəldir. Günəşin içində nəyə görə ürəyi təsvir eləmisən? Yer kürəsi sevgiləri. Laf yaxşı. Yaxşı fikirlər var. İndi bu fikirlər də həyatda olsun gələydi, hə, Nərmin müəllim. Uşaqlar ona baxsınlar, xoşbaxt olsunlar, müharibə olmasın, böyüsünlər, sənət dalıcı getsinlər, yaxşı rəssamlar olsunlar, düzdür? Bəli. Bilirsən də Azərbaycanın çox gözəl rəssamları olub və bunlar da onların arxasında gəlirlər. Əgər sən etüd çəkmək istəyirsənsə, ilk növbədə güclü göz yaddaşın olmalıdır. Uzun illər alimlər müşahidələr aparıblar. Öyrənmək istəyiblər, insanlarda hansı yaddaş hissi daha güclüdür? Yəni, zəkə yaddaşı yoxsa göz yaddaşı? Amerika psixoloqlarının təcrübələri göstərdi ki, bizim gözlərimiz fotoqrafik olmasa da, əslində şəxslərin üzlərinə görə ən dəqiq yaddaşa malikdir. Bəs hansı yaşda insanların göz yaddaşı formalaşır? Alimlər sübut ediblər ki, lap körpə vaxtlarda uşaqlar 3 aylığında əşyaları tanımağa başlayır. Əlindəki oyuncağın döşəməyə düşməsini uşaq həmişəlik yox olmuş kimi qavrayır. Bu hal eyni ilə anaya da aiddir. Anası ilə birlikdə olanda o özünü xoşbəxt hiss edirsə, ana qonşu otağa keçəndə körpə ağlamağa başlayır. Elə bilir ki, anası bir daha qayıtmayacaq. Ona görə də uzaqdan da olsa onun səsinə səs vermək lazımdır. Uşaqlarda söz yaddaşı 6 ayından formalaşmağa başlayır. Əvvəllər gördüyü insanı hətta foto şəkildə də tanıyır. Əlindən düşən oyuncağını axtarır. 7-8 aylığında isə zehni yaddaşı da inkişaf etməyə başlayır. Bu zaman ona şəkillər göstərin. Zehni inkişaf etdirən oyunlar öyrədin.
Bir yaşında isə uşaq nəinki tanış əşyaları, hadisələri tanıya bilir, hətta müəyyən işarələri başa düşür. Sizinlə sağollaşanda isə balaca əlləri yelləyib sağ ol deyir. Nərim müəllimə, bax bu görürsən, bu yaxşı şəkillər çəkirlər, hamısındakı təbiətlə əlaqədədir. Ancaq artıq yaz qutarır, üzü yaya gedir, maya yedir, bilirsiniz də çox qəşən yaydır. Mən də istəyirəm ki, bu uşaqlar bu təbiətdəki çəkən şəkilləri biz bayırda çəkir. Nəyə görə? Sözün düzü mən də gələndə düşündüm ki, yəqin ki, siz uşaqları deyəcəksiniz bayırda işləyir. Mən gözlədim ki, bunlar olsun, görün necə. Onu ne işləyim, tarixdə bilirsiniz də. Parisdə çox bir qrupa rəssam oldu. Onlar gedirdilər, bütün salonlara gedirdilər, çox ağır rənglər, portretlər, ağır rənglər. Sonra bir qrup rəssam yığışdı, getdilər Barbizon kəndinə. Orada başladılar təbiətdən işləməyə, plenərə çıxdılar. Və onların palitrası qeyri-adi oldu. Rənesans dövrü rəssamları gümüşü boz rəng çalarlarından istifadə edərək, tablolarında işıq-hava mühitini ustalıqla vermişlər. Ancaq plenyar prinsiplərinin geniş yayılması 19-cu əsrin birinci yarısına təsadüf edir. Plenyar prinsipləri 19-cu əsrin ortalarında Barbizon məktəbinə mənsub rəssamların, eləcə də Koronun, əsrin ikinci yarısında isə impressionizm nümayəndələri Monet, Pissarro, Renoir və başqalarının yaradıcılığında əksini tapmışdı. Rusiyada Repin, Surikov, Levitan, Azərbaycanda isə Səttar Bəhlavuzadə və başqaları bir sıra əsərlərini plenyarda yaratmışlar. Əvvəlcə biraz onlar pis baxırdılar. Ancaq sonradan gördülər ki, bunların palitrası təmizləndi. Van Gogh, sonra Claude Monet, Cézanne, Edouard Monet, bunlar çıxdılar. Barbizon kəndi yığışdılar və adlarını qoydular impressionistlər, yəni ilk nöxuşdan təbiətə baxmaq, plenər adını. Ona görə Renoir yadımdan çıxmadı. Ona görə mən istəyirəm ki, Aytəs xanım, bu uşaqları çıxardaq plenərə, o rənglər daha da qəşəng olsun, hə, Nərim müəllim? Olar. Gedir, onu da belə niyə? Onlardan kimsə bir Renoir olacaq. Ola biləcək, heç bir şey yoxdur. Onu götürək, uşaqlar götürsünlər bütün ləvazimatlarını, malbertlərini, o gözəl həyətdə çıxaq, gözəl, bunların da palitrası dəyişsin. Fransız sözüdür. Mənası açıq hava deməkdir. Plenyar boyakarlıqda günəş işığı və atmosferin təsiri ilə əmələ gələn rəng dəyişikliklərinin tabloda verilməsini ifadə edən termindir. Plenyar boyakarlığı naturanı bilavasitə öyrənmək və onun real simasını daha tam əks etdirmək məqsədi ilə rəssamların emalatxanasından kənarda, açıq havada işləmələri ilə əlaqədar meydana gəlmişdir. Müəllimə, bu gün görürsünüz ki, çıxartdı uşaqları ilk may ayında, biraz da sərindir uşaqları, çox olmazsa soyuq deyər, ancaq ilk yaz ayıdır. Bunlar etüd eləyirlər. Etüd də bilirsən də, uşaqlara başlasam ki, etüd nə üçündür? Etüd, əvvəla çıxırsan mənzərəyə, bir əsər çəkmək istəyirsənsə, rəssam, gedir həmin yerlərdən etüd eləyir. Yəni, ilk təəssürat, havanın yağışı. Sonra da etüdlərin əsasında yeni əsərlər yaranır emalatxanada. Onun üçün də rəssamların da etüdnik olmalıdır. Etüdnik bilirsiniz də? Bütün rəssamlar çiyninə salırlar. Bizim Səttar Bəhlizadənin çox gözəl etüdniki vardı. Onun ev muzeyində biz baxmışıq. O çiyninə salırdı, həmin o etüdniklə bütün Azərbaycanı gəzirdi, etüd edirdi. Sonra etüdləri yığırdı. Gəldi məsələn bir daha Quba mənzərəsi,
sonra Kəpəzin göz yaşları göl tərəfdə, ya Xəzərdə çəkilər çəkilər. Yəni etüdün məqsədi budur. Ondan başqa təbii rənglər görür. Bir var ki, qaranlıqda otaqda olur. Bir var ki, gözəl rənglər, bax bu yaşıl otları görürsünüz, o da var. Onlar hamısı keçir bu rənglərdən kağıza. Görürsünüz, onsuz da rənglər rəngarəng idi. Havaya çıxandan sonra daha bir az da gözəl daha oldu. Yəni o əhval ruhiyyə uşaqlara keçdi. Etüd naturadan çəkilir. Fransız sözüdür. Mənası öyrənirəm deməkdir. Diqqət edin. Əgər siz müşahidə etdiyiniz təbiətin bahar lövhəsini kətan üzərində canlandırmaq istəyirsinizsə, bəzən saysız hesabsız etüdlər edirsiniz. Əlindəki karandaş, fırça sənə lazım olan lövhəni yaratmaq üçün sanki kömək edir. Təkcə mənzər yaradanda yox, portret çəkəndə, kompozisiya quranda da sən eyni vəziyyətlə qarşılaşırsan. Bəzən çəkdiyin bir neçə fərqli üz sənə lazım olan obrazı canlandırmağa yardımcı olur. Demək, rəssam üçün etüd etmək, eskiz çəkmək vacibdir. Bu zaman sənin çəkdiyin rəsim mükəmməl olacaq. Sonda tamaşaçı əsil sənət əsəri ilə qarşılaşacaq. Yusuf, görəm sən güllərdən xoşun gəlir. Gəl, mən səni bir dəqiqəlik uğurluyum. Orada mən gözəl güllər görmüşəm. Gedək hamıya bir hədiyə edək. Hə? Buralarda görsən gözəl güllər var. Bir onlara yaxından baxaq. Sən də evdə gedib şəkil çəkəndə mənim üçün güllər çəkərsən. Sonra bizim emailımıza göndərərsən. Hə? Bizim emailımız var. Oraya göndərərsən, biz verilişli sən gülləri göstərərik. Balaca lalə var, gör nə gözəldir. Ancaq onu dərmək olmaz. Bilirsən niyə? Çünki lalənin dərəndə o qalmır. Edən sənət əsərləri gözünüzü, könlünüzü oxşuyur. Amma siz yaradıcı prosesdən xəbərsizsiniz. Rəssam əsəri üçün ciddi və mənalı peyzaj axtarır. O kəndlərdə, dağlarda etüdlər edir. Açıq havada səhəri, günortanı, axşamı qabarıq canlandırır. Hətta o havanın özünü belə göstərməyə çalışır. Əlbəttə, bu rəssamdan böyük ustalıq tələb edir. Biz havanı görmürük. Amma görməsək belə tablodakı cizgilərin rənginə və işıqlandırılmasına görə havanı sanki təsəvvürümüzdə canlandırırıq. Təbiəti havasız, işıqsız vermək oyuncaq təbiət kimidir. Bax, elə buna görə də təsviri sənətdə etüd çəkmək vacib şərtlərdəndir. Misal et, görürüm bu rəngləri, ancaq bu rəngləri bir zür rəngləyirsən. Bunları dəyişdirəcəm. Sən bilirsən də palitrada rənglər çoxdur. Hə? Bilirsən də bu nədir? Bu palitra rəssamın rəng rənglərdir. Bunlardan istifadə edirsən. Cürbəz rəngləri götürüb qarışdırırsan, sonra bir rəng olmur, bildin? Bütün rəssamın da palitraları var.
Elə palitralar var ki, rəssamlar dünyanın dəyişəndən sonra onların muzeylərdə qalır o palitraları. Bilirsən, necə var quruyur, elə saxlayırlar. Yəni palitra əsas silahlardan biridir. İkinci silah da fırçadır. Fırça ilə bura tapırsan, sonra rənglər bursan. İndi sən də bax, eyni rənglər olmaz. Ha, qatışdır, çünki kosmosda cürbəz rənglər olur, çox qəşəng rənglər olur. Ha, görürəm ki, dünyanın üzərində olan uşaqlar var kosmosda. Ancaq bu vaxtda zəni uşaqlar heç kosmosa gedməyib. Gedib, gedən var, gedməyib. Sən də fikirləşsən gedməlidirlər də. Uşaqlar da kosmosda olmalıdırlar, düzdür? Ha, onlar kosmonavt olmaq istəyirlər, ancaq bu vaxtda zəni uşaqlar gedməyiblər kosmosa. Ha, o Seyirli Xala filmində. O vaxt görürsünüz, hələ vaxt var da, hələ o vaxtdan keçməyiblər. Yəqin olacaqlar. Onda da biz də baxacaq. Sən də deyəcəksən, mən də çəkmişəm uşaq kosmosda uşaqlar, dünyadan gedən kosmoslar. Düzdür? Arif mənim. Bəli. Yusiflə biz görün orada nə tapdıq? Bu çox gözəldir. Görsünüz nə gözəl güllər tapdıq. Bakı küləyində bunlar qalır, hələli sakitliyidir. Küləyi qalır, Bakıda bunlar qalmır, o saat üçünlər, bilirsən də. Arif mənim, mən görürəm ki, uşaqlar işlərini yekunlaşdırırlar. Bəli. Və mən arzu eləyərdim ki, onlar bütün tamamlanmış işlərini bizim mailimizi göndərsinlər. Və biz də orada baxaq. Gözəl işləri öz verişlərimizin birini. Tək bu uşaqlar yoxdur, bütün Azərbaycanda bizə baxanlar. Əlbəttə. Sizdən bilirsən də, dərsdən sonra verilişi uşaqlar arasında çox populyardır. Rəssamlar ona baxırlar, sonra bizə göndərirlər. Mən də istəyirəm ki, yeni işlər göndərsinlər, etüdlər, Azərbaycanın gözəl guşələrindən, kəndlərindən etüdlər göndərsinlər. Biz də göstərək, bizim gənc rəssamlar da baxsın. Əziz uşaqlar, biz bugün mayda etüdə çıxdıq, düzdür? Bax, palitraları görürsün də, rənglər nə qəşəngdir. Mən istərdim ki, bugün bizim bu dərsdən sonra verilişimizi tamamlayaq və uşaqlarla sağollaşaq və onlara arzu edək ki, yeni-yeni etüdlər bizə göndərsinlər, yay etüdləri olsun. Sağ olun. Sağ olun, uşaqlar. Sağ olun. Biz dərsdən sonra...